Əvvəldə bu günləri bir iftarca ya obaşdanca bir omlet istəyirəm. Bir omlet öyrədəcəksiniz ki, ibaş, həm obaş üçün uyğundur, həm iftar üçün. Həm obaşdanca omlet səbzicatdır, səbzicatdandır. Həm obaşdanca yaxşı da, həm iftar üçün yaxşı da və səri damadı olur. Lap yaxşı, tezdə hazırlanır. Onlar ki, lazımdır, bir nəfər iki nəfərsin soğandır. Mən təqribən bir dənə soğan, bir para soğandır, pomodordur. Bunlar incə doğrayıbsınız. Kalbastı, kalbası kırmızı ətidir. Yumurta diyor, bu da ki kalbası moruq. Tuğ kalbası. Xoş. Maytabamızı zeytun yağı ilə qoyacağıq bizə. Zanından sonra. Bəli. Ərz eləyim xidmət üzrə. Səbzicatımızı bu jambonla xurd eləyəcəyik. Bunları teydad hər neçə nəfər olsa o teydada görə xurd eləyəcəyik. Mən təqribən bir iki nəfər içinə əndaz edirəm. Lap yaxşı. Jambonumuzu xurd edirik. Bunlar, xanım əsəm, bunlar səbzicat bir şey çox istəmir. Nə eləyə? Pişirəsən, o rastları aradan gedər, istəməz. Aziz tamaşaçıda eləyə bilərlər, məsələn, soğanı, pomodoru qabaqdan pişirələr, bəzi yumurtanı səndirəndən sonra onu qatala. Mən də bu hərəkəti istəyirəm eləyəm. Bir azca çox soğanzat gəbizlərə zadı vardır. Bir azca. Bir az qızardırsın. Qızardacıyam ki, eləyə bilərlər xam-xam da o nəyə, yumurtaya izafə eləyərlər. Bəli. Onda lap yaxşı yumuşaq pişməyəcək. Biraz dişin altında dinlənəcək. Xanımsam, o özür ki, pişirirsən, xoq, olan kollan proteinləri, hərnələri içində qalır. Bəli. Xoq, ona görə... Az pişəndə, az hərarət görəndə xasiyyətləri də içində qalır. Mənə də mən bu halət fiilə elədim ki, az tamaşaçılara görə soğanla qazı qatandan sonra... Bunları bir az qızardır. Bir azca qızardan sonra bunlar iki day pişmişdir, bunlar pişmək istəmir. Hala istəməsələr, bunu da qatamayaq, qatılmasınlar. Onu da qızarda bilərlər. Bunu da... Əsən qızartma istəmir, əgə özləri istəyərlər, edəyə bilərlər. Zevd məsələsidir. Bət, xamsam, bunu əvəzinə mən əlləmini kalbasından zadarmışam. Eləyə bilərlər özləri toğlu qabaqdan, neyləyə, pişirərlər. Pişirərlər, toğlu döşünü yaxşıca didib. Amma mən bunlar nə edəmişəm, jambon almışam. Bəli, lap yaxşı. Bu şəkildə. Bir yanda ki, mən soğan səbzi atım qızalı. Bunu eləyə bilərlə sarımsaq izafə edirlər. Məhəlləm burada girdikan izafə edirəm. Hamısı. Qozu da doğruyur. Riz, riz. Çox incə. Riz eləməklə ki... Pudra kimi olur elə bir. Eləyə bilərlə, məsələn, bunu bir cürbəzlərdən bıçağın bu tərəfi ilə. Lap yaxşı, əzirsiz. Çün bizlərə sevdi. Lap yaxşı, onu da tökür. Qatarlar səbzi. Zatımıza. Bəli. Bunu qatandan sonra ki, mən bu yandan jambonumu xurd eləyib döyəmişəm, bu yanda amad eləmişəm. Nəyə? İki dənə yumurta. İki yumurta. İki dənə yumurta təqribən iki nəfərə ya üç nəfərə bu nəyə cavab verər. Bəli. Lap yaxşı. Bəli. Ədvası nədir? Duz? Duzunun mən biber qatırım bunu. Bəli. İstot ya qırmızı biber. Fərq eləmir, Allah, hər birini, hər kəs öz qalıb zayiqəsinə, hər birini xoşdur. Bəd bunu, bunlar bir azca ki pişərindən sonra qatışdıracaq bunu nə? Bunun içinə, yumurtam ki, bu yanda da diləyəndən sonra. Çox yaxşıca qarışdırır. Çox yağda, buna səbzicat da zəfə eləyə bilərlər. Güvərtilər ki, ətirir, güvərtilər diyorlar da zəfə eləyə bilərlər. Bəli. Bir azca maytabana yağ bıraqcayım, yağı var idi, əgər vırmasala da eybi yoxdur. Bəli, yaxşı. İndi onu tökəcəyik, elə bilirəm bir 5 dəqiqə, 10 dəqiqədən sonra omlet... Bunu çevirmək də lazımdır. Bəli, bu halət ki, bu özü altdan tutandan sonra bir... Hələ olar ki, herifə edilə bilərlər, elə maytabanı büdür çövrələr, olar ki, elə mənə hələ ki, yəni, kükü kimi birbaşa olacaq, tam şəkildə olacaq, laf yaxşı. Ərz eləyim xidmətinizə, bu gün də bir aşımız vardır. Aşımız var. Arpa aşıdır, yəni aşı codur. Bəli, arpa aşı.
Onlar ki mavadlar ki lazımdı. Arpadı, hem cuvadı. Ama döyülmüştü bu. Döyülmüştü. Bəli, bütün şekilde de. Bəli. Qırmızı yattı. Bəli. Yine de ben bunu qabaqdan pişirmişim. Ayrı-ayrı didanamışım. Nane dağdı. Bəli. Soğandı. Bəli. Ətirli səbzilərdi. Göyərtilərdi. Cəfəri. Tərədi, geçinizdi, mərzədi. Mən bunu hamısını qatışdırmışam. Bəli. Bəli. Mərcidi, nuxuddi, sarımsaqdı. Yaxşı. Xanım, sən bunları qabaqdan mən hamısını pişirmişəm. Bəli. Kullan əti, mərcini, nuxudu. 3 saat yenə əti ayrı pişirmişəm. Bu hububatı da ayrı-ayrı pişirmişəm. Baxlarımızı pişiribsiz. Yenə də ayrı. Arpanı ama deyil. Çünki bu arpa tez pişəcək. Arpamız əgər bizim salim arpamız olsaydı, bəli, onu biz gələ pişirəydik ayrı. Amma çox mən bu arpadan istifadə edirəm, mən bunu bəli, bu... pişirməm. Çox tez pişəcək. Bəli, burada suyumuzu qoymuşuq qaynır. Bu mavadları izafə eləyəcək. Ət suyudur ya sudur? Bu əti qabaqdan qaynatmışam. Onun suyudur. Burada özü üçün qaynayır. Bəli, bunlar hamısı buna izafə eləyəndən sonra axır sər nə mən eləyəcəyəm? Bu cuvana izafə eləyəcəyəm. Yəni əvvəlcə bunları tökəcəksiniz qazanımızın içinə. Bəli. Arpa qalacaq ən sona. Arpa çün cuvpərəkdə axırda onu izafə eləyəcəyim. Əgər onları pişirmə seydim elə onlar da hububatla bahəm pişirəcəydi. Bəli. Çünki onu qabaqdan pişirmişəm, çün lazımdır bu işi görəm. Aləncə bunlar hamısı burada qaynırlar. Lap yaxşı. Başlayalım. Lap yaxşı. Biz indi sizin o zaman bunu başqa bir sözünüz var aşla əlaqədar. Ya biz son şəkili görmək üçün gələk. Bu toq suyunu yatırım qabağa. Bəli. Toq su burada. Bunlar hamısı buna əzafə edeyim. Onları da əlavə edirsiniz. Aziz tamaşaçılar görsünlər. Bəli. Bəli. İki qazan aş pişirirsiniz bizim üçün bugün. Bəli. Bəli. Ətimizi. Ətimiz də bunlar pişibdir mən əzafə edirəm. Bəli, pişməsiydi. Bunlar hamısı çox tez zamanda pişəcək. Ayrı-ayrı pişirmişəm. Yəni, həm hububatı, həm bunları. Bəli. İndi bunları qoyun pişsin. Bunları da ki, axırda edəm. Sözünü də ki, axırda. Lap yaxşı. Arpanı da ən sonda. Başımız da təqribən bir rub 10 dəqiqədən sonra hazırdır. Hazır olacaq. Onları ki, ərz elədim. Xidməti tamaşa edirəm. Yaxşı, o zaman omletimizi gətirin. Burada görsünlər, əziz tamaşaçılarımız. Çox gözəl. Omlet səbzidir ki, bəli. Tamaşaçıların fotoğrafını elədi. Əgər ki, əziz kameramanlarımız göstərə bilsələr yaxınına, bəli. Bu omletdə xurma omletidir. Aa, bu da xurma. Bəli, bu da xurma ilə zamanımız olmadı. Bu da xurma omletidir ki. Bəli, onu da elə xurmanı əzdiniz. Xurmanın dənin çıxardandan sonra bəli. Əvvəl yumurtanın içinə sındırmamış. Bəli, biz həmzənimizlə bəli, bunu çaldınız. Mən qatışdırdım, xurmanı leh elədim. Bəli, yaxşı əziz. Leh eləyəndən sonra, qəşək leh eləyəndən sonra 2 dənə yumurtamı çaldım onu. Bəli. Onu da bir azca onlarla qatışdırandan sonra. Çox da gözəl. Bəli, iftar içində elə bilirəm çox gözəl və uyğun bir şeydir. Çox yeməli bir şey olardı. Həm şəkəri var, həm də ki, xurma, iftar olub. O əzizlərdə ki, şirinli xoq bir şey çox istəyərlər. Çox da gözəl. Amma aşımız hələ qazandadır. Çünki göz üçün qaynayır. Onun nəqiyyəcə də olmadı. Yaxşı, buna dadlandırıcı lazım deyil. Turş bir şeydən, yoxsa qurut, xama. Qurut qurular elə bilirəm. Qurut ələ bilirəm. Mən buna qurut tökürəm, bəli. Qurutuna nənədə axırda tökəcəyəm. Tökəcəksiniz. Bəli, alu da tökə bilərlər. Bəli. Alu da tökə bilərlər, qurusunu. Çox şəhərlərdə Türk görürsüz ki, bəli. Bəzi şeyləri də bundan izafə əlavə edirlər. Amma mən bunu bəzi muğa o alı sarı yallıdan ki, quru iftiyorlardan onlardan nasıl alırsınız? Bəzi muğa da elə qurutla və turşu da və qızarmış nənayla. Lap yaxşı. Əlləriniz ağrımasın cənab-ı sarı. Təşəkkür edirik.